Hello dear students. Bu videoda mən sizə 23 dekabrda keçirilmiş final imtahanında olan sualların izahını verəcəm. Gəlin bu suallara baxaq. 1-ci sual. There are burada boşluq verilib on the table. Gəl indi boşluqda nə olmalıdı on tabaq. Əvvəlcə şəklinə baxaq. Şəkildən nə verilib? Şəkili uyğun yazmalıyıq bunu. Şəkildə 5 alma var. Və onun tərcüməsini tapmalıyıq. A variantında seven apples 7 alma, 7 alma yoxdur burada. 5 alma var. B variantında three pens, which can? Qələmdə yoxdur. C variantında four students, 4 şagird, şagird də yoxdur. D variantında five apples, 5 alma. Düzgün cavab D variantıdır. 2-ci sual. Choose the right question düzgün sualı seçin. Sualların e, quruluşuna baxırıq və içərisində sözlərin düzgün yazılıb yazılmadığına baxırıq. Necə? Məsələn, 1-ci A variantında. Is there books in the table? Burada e, books sözünü cəmdə verib, amma xəbəri təkdə verib. Deməli bu səhvdir. Burada are olmalı idi. B variantında isə düzgündür sual cümləsi. A the man sheep in the yard Çünki ship burada e, cəmdə olan isimdir və r verilməsi düzgündür. R cəm xəbərdir. C variantında əsib elib. Are you a man the teacher in your school? Ə, yəni burda teachers cəmdə olmalıdır. Əgər burada ə, xəbər cəmdədirsə, onda isim də cəmlənməlidir, s olmalıdır. Amma deyə bilərsiniz ki, B variantında bəs shift nəyə görə ə, s qalıb əməldə? Çünki bu ə, kökdən ə, özü cəm olan bir isimdir. Yəni s şəkilçisi qəbul eləmir. D variantında is it apples in the bag. Burada apples cəmdədir, amma xəbər təkdir. Bu da yanlışdır. Məni burada düzgün cavab B variantı olur. 3-cü sual. Choose the correct translation. Düzgün tərcüməni seçin. Like-ın tərcüməsi xoşlamaq deməkdir. Düzgün cavab C variantı. Oynamaq play, getmək go, etmək do. 4-cü sual. Şəkila baxırıq və e, na uyğun variantı seçirin. It is an e, düzgün cavab C variantı umbrella. Çatır e, umbrella deməkdir şagirdlər. E, ship gəmi, sand castle qum qalası, C dəniz deməkdir. Və burada əsas da bunu izah edim nəyə görə an oldu. Çünki umbrella sözü s ilə başlayır. Bununla da variantı tapmaq olar. 5-ci sual. What color do you like? Ə hatıranı xoşlayırsan? Bu suala cavab olaraq biz B variantındakı cümləni deyə bilərik. I like yellow. Mən sarı rəngi sevirəm, xoşlayıram. Amma digər variantlardakı cümlələri deyə bilmərik, çünki bizim sualımıza uyğun deyil. Məsələn, A variantında I swim in the sea. Sən hansı rəngi xoşlayırsan sualına mən dənizdə üzürəm cavabını verə bilməzsən və hutda I live in Baku. Mən Bakıda yaşayıram cavabını verə bilmərəm. I am 11. Mənim 11 yaşım var cavabını verə bilmərəm. Ona görə düzgün cavab B variantıdır. 6-cı sual. Z A sea bu da boşluqda düzgün xəbəri qoymalıyıq. Necə? Məsələn, sea boşluq many books on the table. Nəyə baxırıq burada? İsimə baxırıq. Əgər isim cəmdədirsə, xəbərdə cəm də olmalıdır. A variantından başqa bütün xəbərlər hamısı təktdədir. Ona görə də bunlar olmur heç biri. Düzgün cavab A variantı olur. Zero many books on the table. 7-ci sual, şəkildə baxırıq, əziz şagirdlər. What is it? Bu nədir? A variantında house, düzgün cavabdır, bu evdir. B variantında picnic, piknikdir. C variantında fruit, meyvə, D variantında sand, qum. Düzgün cavab A variantı olur burada. House F. 8-ci sual. Zera boşluğu məlib burada. Indi picsə. Şəklinə baxırıq. Deməli, deyir şəkildə nə var? 4 it var. İndi bunu tərcüməsini tapaq. Seven trees 7 ağac deyir A variantında. Bu düzgün deyil. A dog bir itdir. Amma burada 4 it var. B variantda düzgün deyil. Two cats iki pişik. Burada bir şey yoxdur four dogs 4 it. Deməli 3-cü cavab D variantıdır. Cümlə belə tamamlanır. There are four dogs in the picture. Şəkildə 4 it var. 9-cu sual. Bande following bird translation. Aşağıdakı sözün tərcüməsini tapın. Qoyun ingilis dilində sheep deməkdir, uşaqlar. Düzgün e, cavab A variantı. B variantında dog it, cavabında hen toyuq də variantından mənki memo deməkdir. 10-cu sual. Choose a word with sound e. E səsi olan sözləri seçin. Yəni uşaqlar, əziz şagirdlər, qoşa nöqtəli e, yəni uzun e deməkdir. <coughs> Baxırıq nəyə? Bütüncə halda burada C variantıdır. E, belə bir qayda var. Həm, həmişə hər zaman qoşa İ lap uzun i kimi tələffüz olunur. Bunlar bir yerdə birləşəndə uzun i kimi tələffüz olunur. Dahaaq tələffüzünə cheese, free, see. Deməli düzgün cavab həqiqətən də C variantındadır. Burda hen, egg, bread. Deməli burada səs e-dir və ona görə də A variantı düzgün cavab deyil. Burada chicken, river, village idi qısa i, amma D variantında potato the more often. Burda da ə səsi var. Beləsiz şagirdlər, e, sualımızın izahı burada yekunlaşdı. Növbəti sınaqlarda sizə uğurlar.